Salam əzləyicilər, xoş gördük hər birinizi. Bugün iyulun 15-i Beyləqan bazarındayıq. Salam olsun bizə baxan hər kəsə. Videolarımıza like verib, kanalımıza abunə olmağı unutmayın, zəhmət olmasa. Qardaş, salam mülökü. Allah bazarınızı versin. Bərəkətli olsun. Bu inəklərin qiyməti neçədən çıxır, qardaş? Bak bu yine, birinci bundan başlayalım. 300'e. 1300 manata. Neçinci balası diyanın başıncı? Birinci balası. Ne kadar süt verir kaka? 6. 6 litre. Buyurun, bakın izleyiciler. Kardeş, bas bu neçiyedir? Bu da değil, ana baladı 11'e. 11'e. Bu ne kadar süt verir kaka? Bu arada 4. 4 litre süt verir. Balası da dişi. Balası da dişi değil. Neçinci qardır qardaş? Üçüncü. Üçüncü qardır. Qardaş, bu neçədir? Bunu 14-də deyirik. 14-də deyirik. Bu nə qədər sürdür? Bu 8 litr. 8 litr. Bunun da balası dişidir. Qardaş, bu neçəyədir? Bunu 17-yə. 17-yə, balası da erkək. Erkəkdir, qarnı da boğazdır. Bu neçənci balasıdır yandaş? Bu birinci. Birinci balası. Qardaş, zəhmət olmasa bizim izləyicilər üçün bir dənə də əlaqə nömrəsi verdi. 050. Bəli. 862. Bəli. 06, 01. Allah bazarınızı versin. Sağ ol. Bərəkətli olsun inşallah. Həm salam mülük. Mənim üçün olsun. Bu inəyin qiymətəm neçə çıxır? 16-dır, 16-dır. 16-ya deyilsin. Balası da dişir. Evet. Həmi nə qədər süt verir? 3-4. 3-4 litr. Həmi bu düyə neçə yadır? Düyə neçə yadır? 120-də alınmaq satılmır. Allah bazarı versin həm. Qardaş, salam mülökü. Aleyküm. Qardaş, bu inəyin qiyməti neçəyə çıxır? 17-yə. 17-yə. Nə qədər süt verir qaqa? 14 litr. 14 litr. Super də balası var. Simental. Balası da dişidir. Allah pazarı versin qardaş. Qardaş, salam mülökü. Salam mələşir. Ələküm salam. Allah bazarı versin. Bu dünyanın qiyməti neçəyə çıxır? 7-yəm, 7-yə. 700 manata deyirsən. Subayt da qaqa. Su azalma da. Namaz suyu. Allah bazarı versin qaqa. Həm salam mülökü. Əzizləyicilər, bax belə bir nəyə var, 14 yarma deyilir, balası da dişidir. Beş litir quruyla süt verir. Buyurun, baxın əzizləyicilər. Qardaş, salam mülökü. Əleyküm salam. Allah bazarınızı versin. Sağ olun, sağ olun. Dünyanın qiyməti neçəyə çıxır? 950 manata deyirik.
150 manata. Birinci qarında yandaş. Hə, birinci qarında. Qaqa nə qədər süd verir? 5 litr, 6 litr. Baxır yeməyinə. Balası da dişidir. Hə. Qardaş, sən bizə bir dənə əlaqə nömrəsi verərsə? Hə, 055 417 87 97. Allah bazarı versin. Sağ olun. Sağ olun. Həm salam bölüş. Salam bölüş. Allah bazarı versin. Sağ ol qardaş, çox sağ ol. Bu dananın qiyməti neçədir? Bunu qardaş 1700-ə verməmişik. 1800-ə deyirik, qiyməti 1750 manat. 11 aylıqdır. 11 aylıq. Hə, short maldır. Həm bu nə qədər tola? 200 olar. Allah şükür. 180. 11 aylıqda 200, maşallah. Min matı da əzilə əzilə, bax bu dana deyilir. Əzilə əzilə, bax belə bir düyə var. 11-ə deyilir, 1100 manata. Manata. 900 manata da bu deyilir. Buyurun, baxın. Qardaş, salam mülük. Salam mülük. Allah bazarı versin. Sağ olun, çox sağ olun. Bərəkətli olsun. Çox sağ olun. Bu dananın qiyməti neçədir? Hansı dananın qədər? Bu erkək dana, qardaş. Qiyməti 850 manat. 850 manat. Yəni bu saxlamağa gedir də 2600. Hə, bəli. Qardaş, düyənin qiyməti neçədir? 800. 800 manat. Allah bazarı versin qardaş. Obsid düyələr üstündə oturur. Onların qiymətləri neçədən bərdən? Bərdəki 900 manat, 12 800 manat. Bu tərəfdəki də budur. Əzizləyicilər, 900 manat budur, qardaş bunu deyir. 800 manat da budur. 1400 manata da bunu deyir. Buyurun, bax. Qardaş, salam mülük. Əleyküm salam. Allah bazarı versin. Sağ ol. Bərəkətli olsun. Xoş gəldin. Bu neçədir? Bu 1200-ə deyirik, alan yoxdur. 1200 manata deyirsən, alan yoxdur. Qaqam, bunun nə qədər tolar? Bunun olar da 140 kilo. 140 kilo. Hə, özüm də çəkdən, o abidənçilərim görsün. Evcan, qardaş, Allah bazarı versin. Sağ ol. Növrəm de gəlsin. 050. Bəli. 616, 91, 97. Allah bazarı versin. Qardaş, bu düyənin qiyməti neçə? 1150 bu düyədir, 950 o düyədir. Bunlar kəsgiyə gedir. Hamısı. Bu damazlıq da olar. Yəni subaydılar da halal. Allah bazarı versin qardaş. Həm salam mülökü. 52 məsələn. Bu düyənin qiyməti neçədir? Bu 13-ə qədər. 13-ə. Həm subaydır. Bəli, bəli. Yəni kəsgiyə gedir də. Həm bəs bu? O da 13. 13. Həm bunlar nə qədər tolar təxminən? 140 kilo. 140 kilo. Həm Allah bazarı versin. Damazlığına bərəkət. Sağ olun. Əzilə-əzilə, bax belə bir kök danalar var. Həm bunların qiyməti neçədir? 18 manat.
18'den değilsiniz. Allah pazarı versin amin. Kardeş salam mülük. Aleyküm. Kardeş bu dananın kıymeti neçədir? 3500. Kardeş bunun təmizəti nə qədər olar təxminən? 400 olar deyə. 400 kilo. Bəs bu, bu dananın kıymeti? 15'ə. 15'ə. Bunun nə qədər olar? Saxlamağa gidiyor. Ha, yani saxlamağa. Hələ kəskilik deyil. Ya. Kardeş Allah pazarınızı versin. Sağ ol, hayırlı, sağ ol. Sen yaxşı oğlansın. Kardeş, zəhmət olmasa bizim izləyicilər üçün bir tane əlaqə nömrəsi ver. Vali. Bəli. 594. Bəli. 44 yaşta değil. Allah pazarı versin kardeş. Aa, lazım olur sen gelin. Kardeş salam mülökü. Salam mülökü nam oğlum. Allah pazarı versin. Sağ ol, sağ ol, sağ ol. Sağ ol. Kardeş bu danaların kıymetlerini zahmet olmuyor. 22. 22. Bəli. Bu da sizin deyin. Bəli. 19. 19'a deyilsin. Ged ala döngüye de bak. Bəs bu düya? Düya 750 manat. 750 manat. Bu qara düya. O da o kıymetə. Fili çek, fili, fili. Bu fil neçiyadı qaqa? Belə ola. Fil 28'ə. 28'ə? Bəli, bəli. Qaqa bu nə qədər ola? 350 kilo. 350 kilo. Kardeş salam mülökü. Salam mülökü. Allah pazarı versin. Sağ ol. Bu dana hangi kıymetini istedin? Valla 1200 manat almışam, bir mömlek pul vermirlər. Gelen deyil, 1100 vereyim, 1150 manat vereyim. Pul veren yok. Gece alırsan gününüzde pul veren yok. Et o 8 manat. 7 manat elde gelip. Allah pazarı versin kanka, inşallah satılır. Bu ne diye bunlar diye? Ne diye? Ne bu? Ne yaparsan kardeş? Onları da verersem mi? Bahçılık diye kardeş günler. Balbaha diye. 17'ye diyorsun kardeş bunu. Ah! Balsak kalmaksa tamam. Kardeş bas bunlar ne diye? Tamam. Getireceğim ben atan dermen aparacağım. Üstü zam son seçtiğinde değildir de. Ha. 18'den değil aşağı yeri var. Gel Kardeş salam mülökü. Salam. Allah pazarı versin. Sağ ol. Bu dananın kıymeti neçədir? 3500 deyirim. 3500 deyirsin. Evet. Angus 4. Boynuzlusunu. Kardeş ne kadar tu var bunun təxminən? Bunun təxminən olur 450 kilo. Təmizə. Biraz aşağıdan çek o yeke görsünüz. Yok yele yekədir qaqa. Gələn də 2800-2850 manat verir. Kardeş ot. Pişek. Pişek. Kardeş salam mülökü. Mülökü salam. Allah pazarınızı versin. Sağ ol, Allah kılın. Bu danaların kıymeti neyselendi? 950 manat. 950 manattan değilsin. Orbisi de mülkü. Kardeş bunlar saklamağa gelirdi ha? Kardeş Allah pazarınızı versin. Kardeş salam mülökü. Salam mülökü.
Bu dananın kıymeti neçədir? 1000 manat. 1000 manat. Bəs o birisi? 1400 manat. Alan yoxdur yani. Allah pazarınızı versin qardaş. Əziz dinləyicilər, bax belə bir bordaq danalar var, kəsikə gedən. 15-dən deyilir. Ekəkləri Əzləklə, bax belə bir danalar var, onlardan biraz xırdadır, 11 yarımdan deyilir üstə üst. Buyurun, bax. Bura qədər, əzləklə, bura qədər 11 yarımdan deyil, bax bura qədər. Əzləcdə, bax bunlar da 13-dən deyilir. Buyurun, bax. Əm, salam öləküm. Əleyküm salam. Allah pazarınızı versin. Allah köməyin olsun. Bu danaların qiyməti neçədən də mi? 12 yarım oldu, 13 yarım bu. 12 budur, 13 da bu. 13 yarım. Həm bu qaradan nə etiyədir? 16 yarım. Həm bəs ağdana? Ağdana 14 yarım. Həmi, bunların nə qədər olar təxmin çəkisi? Təmiz əti. 160 kilo olur. Həm bu neçədir, həmi? Bu neçədir? Bu çəkilişə gedən danadır. Qaradan neçədir? Hə. Qardaş, salam mələk. Hə, ləkəm. Bu dananın qiyməti neçədir? 2000 manat.